Bu gün İraq Kürd müxtariyyətində müstəqillik referendumunun keçirilməsi nəzərdə tutulubdur. Bu referendumun arxasındakı planlar nədir? Çox dəhşətli planlar nəzərdə tutulur. Söhbət müstəqil Kürd dövlətinin yaranmasından gedir. Əvvəla onsuz da Yaxın Şərq od içərisindədir və Yaxın Şərqi bir sıra xoşagəlməz perspektivlər gözləyir. Mənim zənnimcə bu referendumun həyata keçirilməsi və baş tutması bölgədəki problemləri daha da çoxaldacaq və bölgə dövlətlərini bir-biri ilə üz-üzə gətirəcəkdir. Dəfələrlə xəbərdarlıq edilməsinə baxmayaraq, Kürd müxtariyyətinin başçısı Bərzani edilən müxtəlif xəbərdarlıqlara əhəmiyyət vermədi və bugün həmin müxtariyyətin həyata keçirilməsi artıq başlayıbdır. Onu da demək lazımdır ki, Bərzani Kürd müxtariyyətini də İraqdakı qarmaqarışıqlıqdan, Səddam Hüseynindən sonraki qarmaqarışıqlıqdan istifadə edərək yaratdı. İndiki Kürd müxtariyyəti müxtariyyət adlandırılsa da, əslində müstəqilliyin bütün atributlarını özündə yaradırdı. Yəni, müxtariyyətin herbi var, müxtariyyətin pul vahidi var, müxtariyyətin ordusu var. Yəni, dövlətçiliyə mənsub olan bütün atributların hamısını yaradırdı. Sadəcə olaraq de facto yaradılmış müstəqilliyi indi bunlar de jure müstəqilliyə çevirmək istəyirlər. Amma məsələ burasındadır ki, bu referendumdan əvvəl yayılmış bir sıra xəritələrdə demək olar ki, həm Türkiyənin, həm İranın, həm Suriyanın, o cümlədən də İraqın əraziləri böyük Kürdistan adlanan qurama dövlətin tərkibinə daxil edilmişdir ki, təbii ki, buna hər bir dövlətdən ciddi etiraz gəlmişdir. Əvvəla bu, birinci İraqın mənafiyinə toxunur. Çünki İraqın ərazisinin böyük bir hissəsini Kürd müxtariyyəti zəbt edibdir. Kürdlərin yaşadığı, məskunlaşdığı bölgələr o qədər də böyük deyil. Onlar türkmənlərin, yəni Azərbaycan türklərinin yaşadığı Kərkük mahalını da zəbt ediblər. Ondan sonrasında Kərkük mahalına daxil olan Kərkük şəhəridir, Süleymaniyyədir, Ərbil şəhəridir, indi onu paytaxt elan etmək fikrindədir. Bunların hamısı sonradan Kürdlər tərəfindən zəbt edilmiş ərazilərdir. Yəni, Kürdlər bugün özlərinə məxsus olan torpaqlardan 3,5 dəfə çox ərazini zəbt edərək Kürd müxtariyyatının tərkibinə qatıblar. Bütün bunlar İraqda hakimiyyətsizlik dövründə Kürdlərin diribaşlığı, belə demək mümkünsə, nəticəsində baş verir. Amma artıq dövlətlər Bərzaninin bu şıltaqlıqlarını dözmək fikrində deyil. İraq parlamenti keçirilən müxtariyyatın qeyri-qanunluyu haqqında qərar çıxardıbdır. Bundan başqa dəfələrlə İraq baş naziri Kürd müxtariyyatının rəhbərliyini xəbərdarlıq edibdir. Bununla da kifayətlənməyərək İraq ordusu İranın Həşdü Şəbi deyilən partizan tipli dəstələri ilə birləşərək artıq Kərkük mahalını tamamilə nəzarət altına götürüblər. Oradan isə Kürd bölgəsinin arxa hissəsinə, yəni Türkiyə ilə sərhəd olan hissəsinə keçmək üzrədirlər. Türkiyə ordusu da Hapur deyirlər, Hapur sinir, Hapur sərhəd qapısında dayanıbdır. Ordu təlim keçirilir, ordunun qara qüvvələri, yəni quru qoşunları, tanklar, zirehli texnika və lazım gələrsə hava dəstəkli hücumlar həyata keçiriləcəkdir. Yəni İran, İraq və Türkiyə bütövlükdə Türk müxtariyyatını tamamilə aradan qaldırmaq istiqamətində hərbi əməliyyatlara keçməyi qərarlaşdırmışlar. Məsələ ondan ibarətdir ki, Kürdlər öz müxtariyyatını yaradarkən də İraq mərkəzi hakimiyyətinin ona verdiyi hüquqlardan istifadə etməmişlər, yəni İraq parlamentinin razılığından istifadə etməmişlər və belə deyək, xaincəsinə İraq tərəfinin zəifləməsindən istifadə edərək bir çox bölgələri də əlavə zəbt edərək orada özdə neftli bölgələri zəbt edərək orada öz müxtariyyatlarını yaratmış. Əslində, müstəqilliyə yaxın olan bir dövlət qurmuşlar. Neçə illərdir ki,
İraqın neftinin böyük bir hissəsini sataraq böyük sərvətlər əldə etmiş və beləliklə də bölgəni xeyli abadlaşdırmışlar. Amma indi hər şeyin bir sonu olduğu üçün bunun da bir sonu var. Mən güman edirəm ki, yaxın günlərdə bu cür öz başına son qoyulacaq və Bərzani kimi avanturistlər də siyasi səhnədən çıxışda olacaqdır. Qalib bəy, İraq hökumətinin narazılığı, eləcə də qonşu ölkələrin narazılığı fonunda sizcə İraq kürdləri müstəqil elan edəcəklər bu günlərdə? Əvvəl onu deyim ki, İraq kürdləri həmin bölgədə iki dəstədən ibarətdir. Birinci dəstəyə əgər Bərzaninin başçılıq etdiyi Kürdistan Demokrat Partiyası başçılıq edirsə, ikinci dəstəyə Kürdistan Yurtsevərlər Partiyasının sədri Təlabani, yəni İraqın keçmiş prezidenti başçılıq edir. O artıq dünən bəyan etdi ki, o səs vermə, referendum məsələlərində o və onun tərəfdarları iştirak etməyəcək. Özü tərəfindən bəyan etdi ki, referendum məsələsinə ciddi yanaşmır və referendumun ləğv edilməsini istəyir və özü tərəfindən öz adamlarını referenduma getməməyə çağırır. Mənim zənnimcə burada belə deyək, radikal mövqələrdən çıxan bir Bərzanidir. Yəqin ki, Bərzani də yerində oturdulacaq və ona lazım olan münasibət də göstəriləcəkdir. Qalib bəy, qonşu ölkələr üçün, eləcə çəkürtlər üçün, tək türkmənlər üçün hansı təhlükələr var? Onsuz da uzun müddətdir ki, Kərküklər, Kərkük türkləri, yəni bizim azərbaycanlılar, Məhəmməd Füzulinin də onların içərisindən çıxdığını nəzərdə tutsaq, deyə bilərik ki, Kərkük türkləri çox böyük əzab içərisində yaşayırlar. Əvvəla bundan əvvəl, məsələn, Səddam Hüseyn dövründə Kərkük vilayətində, eləcə də onun paytaxtı Kərkükdə bir dənə də olsun kürk yaşamamışlar. Amma Səddam Hüseyn dövründən sonraki qarışıqlıqdan istifadə edərək kürklər Kərkükün bir hissəsini tutdular. Oradakı tapu idarəsi deyirlər. İndi bizim bu çıxarış anlamına gələn və mülkiyyətçilik hüququ verən evlər idarəsi var ki, o idarənin sənədlərinin hamısını yandırdılar və beləliklə burada Kərkük türklərinin yaşaması haqqında bir dənə olsun iz qoymadılar. İndi doğrudur, İraq parlamenti Kərkükdə əhalinin əvvəldən nə qədər əhali yaşaması və bu yaşayan əhalinin hansı milli mənsubiyyətinin olması haqqında araşdırmalara başlayıbdır. Məncə bu araşdırmalara başlayarkən Kərkük türklərinin pasportları və onlarda olan müəyyən sənədlər və sənədlərin kserokopiyaları Kərkükün belə deyək, milli tərkibi haqqında daha düzgün məlumat əldə etməyə imkan verəcəkdir. Onu da deyim ki, Kərkükdə Kərkük türkləri ilə yanaşı ərəblər də yaşayıblar. Ərəbləri də həmin ərazilərdən bir qismini qovub çıxardıblar və onlara qarşı böyük zülm ediblər. Ümumiyyətlə, kürdlər həmin bölgədə sözün həqiqi mənasında faşist siyasət həyata keçirirdilər. Demokratiya adı altında pərdələnsələr də yerli xalqları mülkündən, malından, torpaqlarından məhrum edərək onları sürgünə mənsub etmişlər. Amma bütün bunlara baxmayaraq Kərkükdə Kərkük Milli Hərəkatı var, ondan sonrasına Kərkük Milli Demokrat Partiyası var, insanlar bu partiyalar ətrafında birləşiblər. Türkiyənin də səyləri nəticəsində Kərkük özünü müdafiə batalyonları yaradılıbdır. Bu batalyonlar ciddi döyüş qabiliyyətinə malikdirlər və onlar, mən güman edirəm ki, yaxın günlərdə hərbi əməliyyatlar başlayarkən ən azından Türkiyənin tərəfində hərbi əməliyyatlarda iştirak edəcəklər. Qabil bəy, bu referendum nəticəsində Azərbaycan hansı təhlükələr gözləyir bu barədə səhmət olmaz? Düzdür, bu kürdlər ümumilikdə Azərbaycanın da müəyyən ərazilərinə iddialar qaldırırlar. Bəzi torpaqlar, məsələn, tutalım ki, Azərbaycanın cənubu şərqində olan torpaqlarda kürdlərin 10 minə yaxın kürdün yaşamasını bəhanə edərək bu torpaqlara da belə iddia qaldırırlar. İndi həmin torpaqlar
erməni işğal altındadır və ona görə də müəyyən qədər susublar. Amma kürtlərin Azərbaycana qarşı hər hansı bir iddia qaldırmağa nə mənəvi, nə hüquqi əsasları var. Kürtlər onsuz da vaxtı ilə Türkiyənin Van vilayətindən tutmuş Diyarbakıra qədər böyük bir ərazi əvvəl Şah İsmail Xətainin yaratdığı dövlətin bəli, Səfəvilər dövlətinin tərkibinə daxil olubdur. Daha sonra Ağ qoyunlu, Qara qoyunlu dövlətlərinin tərkibinə daxil olubdur. Yəni bunların əsas əraziləri Mesopotamiya ərazisində Fərat və Dəclə çaylarının arasındakı kiçik bir ərazi olubdur. Amma indi doğumun sayına görə demoqrafik amillərin, göstəricilərin yüksəkliyinə görə onlar böyük bir əraziyə məsələn yayıla bilirlər. Məsələn, təxminən 30-40 il bundan əvvəl İstanbulda bir dənə olsun kürt yox idi. Amma bugün bir xeyli sayda kürt yaşayır. Eyni sözləri Ankara haqqında da demək olar. Eyni sözləri hətta Trabzon haqqında da demək olar. Yəni bu millət, belə deyək, demoqrafik göstəriciləri yüksək olduğuna görə əhalisi sürətlə artır və sürətlə artan əhali ya dağlara qaçıb PKK-nın tərkibinə qoşulurlar, yaxud da ki, uzaq şəhərlərə gedərək orada kürt millətinin sayını artırırlar. Ümumiyyətlə, onlar olduqları ölkənin qanunlarına tabi olsalar və o qanunlarla yaşasalar, həm özləri, həm də mənsub olduqları kürt milləti daha çox xeyir görə bilər. Ötən gün Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Mədət Quliyev bildirib ki, 3 sıra yaxın Azərbaycanlı Suriyaya və Irəqə gedərək döyüşlərdə hələk olublar. Azərbaycanda radikal qrupları, terror aktları planlaşdırması mümkündür. Mən bunu mümkünsüz hesab edirəm. Çünki o radikal terrorçu qruplaşmalar, işidə qoşulmuş qruplaşmalar, demək olar ki, onların çoxu ilə oradaca nəhv edirlər. Çox təəssüf ki, onlarla birlikdə gedən qadınlarımız və uşaqlarımız yiyəsiz, sahibsiz qalıblar. İndi dövlət gərək himayə göstərib onların geriyə qaytarılmasına, uşaqların və qadınların o qədər də böyük günahı yoxdur. Amma eyni zamanda ola bilsin ki, müəyyən sayda, az sayda da olsa, həmin qruplara qoşulmuş insanlar qalır, kişilər qalır. Bunlar sözsüz ki, məsuliyyətə cəlb ediləcək. Onların ölkəyə daxil olub, əlini qolunu sallaya-sallaya gəzməsi mümkün deyil. Hansı yolla olursa olsun, hüquq mühafizə orqanları onu aşkarlayacaq, onları aşkarlayacaq və məsuliyyətə cəlb edəcəklər. Qalibə, təşəkkür edirəm. Çox sağ olun. Bir növbə.